el havası. Türk etnik mədəni sisteminin tarixi estetik mahiyyətini bir bütöv halında ortaya çıxarmaq üçün onun müxtəlif axarlardakı əsas daşıyıcılarının yaranış, biçimlənmə, dəyişmə və gəlişmə prosesləri dərindən öyrənilməlidir. Hər hansı bir istiqamət obyektiv tarixi coğrafi kontekst daxilində araşdırılmadıqca gerçək mənzərənin əldə olunması imkan xaricində qalır. Məhdud zaman kəsimi və dar coğrafi çevrə türklüyün tarix səhnəsindəki etnik mədəni bütövlüyünü aşkarlamağa şərait yaratmış. Acınacaqlı olsa da, indiyə qədər aparılmış tədqiqatlarda kontekstin düzgün müəyyənləşdirilməməsi türk tarix və mədəniyyətinin kəskin təhriflərə məruz qalmasına, zərərli elmi nəticələrə, yalnız dəyərləndirilmələrə gətirib çıxarmışdır. Bu səbəbdən də doğru və obyektiv elmi qənaətlərə gəlmək üçün bir çox mədəni tarixi proses və hadisələrin yenidən araşdırılması, geniş tarixi coğrafi şəbəkə daxilində öyrənilməsi olduqca vacibdir. Dil, folklor, musiqi, etnografiya fakt və hadisələri qarşılıqlı əlaqə və münasibətlər sistemində tətbiq olunmalıdır. Bu sıradan türk mənəvi mədəni varlığının milli müəyyənlik göstəricilərindən biri olan aşıq sənətinin də dərin və hətrəfli araşdırmaya ehtiyacı böyükdür. İndiyə qədər bu yönde aparılan çoxsaylı toplama, tədqiq və nəşr işlərinin tarixi əhəmiyyətini və elmi dəyərlərini azaltmadan deməliyik ki, mədəniyyət tariximizin öyrənilməsi ilə bağlı yuxarıda qeyd olunan çatışmazlıq və yanlışlıqlar aşıq sənətinin təşəkkül və təkamül prosesləri haqqındakı tədqiqatlarda da müəyyən qədər özünü göstərir. Təkcə bir faktı diqqət önünə çəkmək kifayətdir ki, aşıq sənəti anlayışı altında Azərbaycan alimləri keçmiş Sovet Birliyindəki Azərbaycan aşıq sənətini öyrənmişlər. Halbuki aşıq sənəti Qafqaz, İran, Anadolu kimi iri miqyaslı coğrafi çevrədə məskundur. Evkarlıyım bugün yine Ben senden ayrım anayım Sanma mutluyum gurbet elde Ben senden ayrım anayım Ah garip anayım, öksüz anayım, anam. Öyle bu sabah erken uyandım Yol bekledim, gelir sandım Ah öyle gurbet eldeyim, öksüz kaldım Ben senden ayrım anayım Ah garip anayım, öksüz anam anayım, anam.
hele mevsim geçti, güller soldu, gözlerim yaş ile doldu. Bak bugün de akşam oldu, ben senden ayrım anayım. Ah garip anayım, öksüz anam anam anayım anam. Gözde yaşını bir uyan kaydır başını. Okladım meyiz arda aşını, ben senden ayrım anayım anam. Ah öyle kokladım beni zarda aşını, ben senden ayrım anayım. Ah garip anayım, öksüz anam anayım. Sənətin genetik qaynaqlarını çevrələyən tarixi coğrafi məkanı isə daha böyük miqyasa malikdir. Bu zaman Sibir, Altay və Türkistanın Orta Asiya türklüyü də kontekstə daxil edilməsi qeyd şərtsiz bir zərurət kimi ortaya çıxır. Şübhəsiz ki, sənətin yaranış və yayılma şəbəkəsi həqiqi tarixi coğrafi görkəmi ilə tədqiqat obyektinə çevrilmədikcə, onun mahiyyəti barədə doğru elmi təsəvvür yarana bilməz. Aşıq sənətinin genetik qaynaqlarının müəyyənləşdirilməsi ilə bağlı konkretliyin olmaması, söylənən mülahizələrin isə əksər hallarda pərakəndə gümanlardan irəli getməməsi problemin bu qatınında elmi zəmində aydınlaşdırılmasını zərurətə çevirir. Əbir nə deyəm Karsa qaydaş, Ardahan'a selam olsun. Anadolu cennet diyar, o vatana selam olsun. Selam olsun acanım, selam olsun. O vatana selam olsun. Ardahan'ın kurtuluşu bu yıl 77 yaşı, şehit kanı toprak taşı, o vatana selam olsun. Şehit kanı vatanım toprak taşı, o vatana selam olsun. Selam olsun, selam olsun. O vatana selam olsun. Kosov çıldır yeşil göle, Kanakla güzel damala, sevgi söyle bile bile,
her insana selam olsun, selam olsun, selam olsun. Her insana selam olsun. Gönüldeki niyazına hem kışına hem yazına çıldır gül yüzü köyüne o vatana selam olsun, selam olsun, selam olsun o vatana selam olsun. Sevgiden son selam olsun o vatana selam olsun. Şeref gönülden hislendim, yine sevgiyle beslendim. TGRT'den seslendim tüm cihana selam olsun. Selam olsun, selam olsun Ardahan'a selam olsun. Aşıqlığın geniş anlamdakı tarixi məzmununun ortaya çıxma səbəbləri indiyə qədər lazımı səviyyədə incələnmədiyindən ozan sənətinin tarix səhnəsini tərk edərək öz yerini aşıq sənətinə verməsi bir problem kimi bütün yönləri ilə üzə çıxarılmamışdır. İlk öncə aşıqlığın geniş tutumlu, mənəvi, ruhani və fəlsəfi estetik hadisə kimi meydana gəlməsi, daha sonra isə onun tədrici təkamül transformasiyası nəticəsində aşıq sənətinin təşəkkül tapması tədqiqatçıların diqqətini çəkmədiyindən, aşıq sənətinin yaranış və inkişafı ilə bağlı irəli sürülən qənaətlər tarixi gerçəkliyi heç də bütöv şəkildə əhatə etmir. Aşıq sənətinin təşəkkülündə İslam amilinin, sufi dərviş sisteminin rolu da kifayət qədər nəzərə alınmadığından, bu qəbildən olan tədqiqatlar həqiqi tarixi mənzərəni yaratmaq imkanına malik deyil. Buna görə də aşıq sənətinin təşəkkülü və biçimlənməsi yeni baxımdan araşdırılmalıdır. Azərbaycan və Anadolu aşıq sənətlərinin meydana gəlmə, İki yaxın qola ayrılma səbəbləri, Qafqaz və İranı çevrələyən Azərbaycan aşıq sənətinin ayrı-ayrı mühitlərinin yaranması, onların bölgə özəllikləri, qarşılıqlı sənət əlaqələri, inkişaf istiqamətləri və s. bu kimi çoxsaylı problemlər indiyədək bir bütöv halında öyrənilmədiyindən aşıq sənəti elmi fikirdə öz dolğun tarixi və coğrafi görüntüsünü ala bilməmişdir. Göründüyü kimi, istər genetik qaynaqlar, istər təşəkkül, istərsə də tarixi inkişaf baxımından aşıq sənətinin öyrənilməmiş problemlərinin çoxluğu çağdaş elmi nəzəri tələblərə cavab verən sistemli və iri həcmli tədqiqat hazırlanmasını günün filoloji zərurətinə çevirir. Sevdayı başından ha.
çal kanaras, al sevdayı başımdan, Hazarda çal kanaras. Muhannetim kızı, benim de vaktim geçti. Muhannetim kızı, benim de vaktim geçti. Kars'ın kalesinde toplar atılır, toplar atılır da toplar atılır. Topların sesine ay gün tutulur, ay gün tutulur da ay gün tutulur. Atan kim, tutan kim? Türk'ün askeri, Türk'ün askeri de hiç dönmez geri. Atan kim, tutan kim? Türk'ün askeri, Türk'ün askeri de hiç dönmez geri. Kars'ın kalesinde çift binek taşı, çift binek taşı da çift binek taşı. Çekin kıratımı binsin binbaşı, binsin binbaşı da binsin binbaşı. Atan kim, tutan kim? Türk'ün askeri, Türk'ün askeri de hiç dönmez geri. Atan kim, tutan kim? Türk'ün askeri, Türk'ün askeri de hiç dönmez geri. Hey hey, benden selam olsun Bolu Bey'ine. Hey hey, Bolu Bey'ine. Çıkıp şu dallara yaslanmalıdır, yaslanmalıdır. Ok kıçırtısından, kalkan sesinden, hey hey kalkan sesinden. Dağlar seda verip seslenmelidir, seslenmelidir. Çıldır Aşık Mühiti. Azərbaycan aşıq sənətinin klassik ifaçılıq ənənələrini və təşəkkül dövrü repertuarını həssas bir mühafizəkarlıqla qoruyan Çıldır Aşıq Mühitinin yerinə yetirdiyi tarixi vəzifə də bənzərsizdir. 18-ci yüzilliyin axırlarına qədər geniş hüdudlu bir mahal kimi Osmanlı dövləti daxilində öz mədəni coğrafi bütövlüyünü saxlayan qədim Çıldır mahalı 19-cu yüzillikdə Rus işğalı nəticəsində ikiyə parçalanmış, daha sonra isə ərazinin işğal olunmuş kəsimi Gürcüstan və Ermənistan arasında paylaşılmışdır. Beləliklə də 19-cu-20-ci yüzilliklər ərzində Çıldır mahalı 3 bölümdən ibarət olmuşdur. Birinci, mahalın Şərqi Anadolu'da Türkiyə ərazisində qalan və indi də Çıldır adı daşıyan hissəsi. İkincisi, Ermənistana qatılan Ağbaba və Qızıl Qoç kəsimi, bunlar sonradan Amasya və Qukasyan rayonları adlanmışdır. Üçüncüsü, Gürcüstana qatılan və Məsxət Cavahiyyətiyə adı verilən bölüm. Tarixi Çıldır mahalı anlayışı bu üç bölümün bütövlüyündən ibarətdir. Çıldır aşıq mühiti də həmin iri miqyaslı ərazidə qərar tapmışdır. Borçalı və Qars aşıq mühitlər arasında yerləşən Çıldır aşıq mühiti özündə həm Azərbaycan, həm də Anadolu aşıqlığının özəlliklərini cəmləşdirmişdir. Ümumi nisbətdə Azərbaycan aşıq sənətinə məxsus xüsusiyyətlər, ifa tərzi və repertuar şəbəkəsi daha qabarıqdır. Tək sazlı ifaçılığa əsaslanan bu mühit, aşıqlaşmış ozanlar qrupuna daxildir. Bardaş qrup oturaraq çalıb oxumaq ənənəsi də Çıldır aşıqlarının ifaçılığında müəyyən yer tutmuşdur. Ənənəvi olaraq 12 simli sazlardan istifadə edən Çıldır aşıqları əsasən 3 kök üstündə, şah pərdə, baş pərdə, orta pərdə çalıb çağırmağa üstünlük verə bilər.
Çalğıda üç pərdəli sistemin statikliyi qopuz çalğı tərzinin mühafizəsindən də gələ bilər. Azərbaycan aşıq sənətinin ənənəvi musiqi repertuarı çıldır aşıq mühitində də ana axarı təşkil etmiş, bununla belə bu mühitdə digər mühitlərdə müşahidə edilməyən xeyli sayda saz havası mövcud olmuşdur. Ağbabayı, Dəyişmə, Diyarbəkiri, Qaracaoğlan, Qurdoğlu, Köynəbaşı, İfxanı, Güləndamı, İskəndəri, Otalı, 31-i, Xoşdamağı, Çuxuroba, Çıldır divanisi, Çalpapaq, Şahsevəri, Summani, Şenlik Mirzəcanısı. Bu saz havaları çıldır mühitində bəstəçiliyə tarixən güclü meyl olduğunu göstərir. Ənənəvi havaların çalğısı zamanı yerli çalarların əlavə olunması və yeni dillərin vurulması da çıldır ifaçılığı üçün səciyyəvi keyfiyyət. Çıldır aşıq mühiti neçə-neçə tanınmış saz söz sənətkarı yetirmişdir. Onların içərisində Xəstə Həsən uzun bir sənət yolunun binasını qoyan ustad kimi seçilir. 18-ci yüzillikdə yaşayıb yaradan bu qüdrətli söz sərrafı yüzlərlə aşıq şeirinin və bir neçə dastanın yaradıcısıdır. O öz dövründə dəfələrlə Qul Qarani, Ustad Polad, Ömər, İrfani, Səfiri kimi istedadlı aşıqlarla sənət yarışmasına girmiş və saz söz xiridarı olduğunu sübuta yetirmişdir. Xəstə Həsənin sənət ocağı çıldır aşıq mühitində yaxın zamanlara qədər davam etmişdir. Belə ki, ustad şagird ənənəsi vasitəsilə bu ocağın saz söz yatırı Xəstə Həsəndən Aşıq Nuriya, Aşıq Nurdan Aşıq Şendiyə, Aşıq Şendlikdən Aşıq Nəsibə, Kör Nəsibə, Aşıq Nəsibdən isə Ağbabalı Aşıq İskəndərə təhvil verilmişdir. Bu sənətkarların digər şagirdləri olsa da aparıcı axar yuxarıdakı xətt düzlə getmişdir. Bu yerdə Aşıq İskəndər Ağbabalının bir ifasını yetirək qulluğumuza. Əziz dost qardaşlarım, sizin üçün bir yaxşı da köşə başı deyirlər buna. Qazaxıstanda olan türklər o tərəfin çıldır havasıdır. Bir iki kəlmə gənə öz sözümdən həmən haviyə deyəcəyim. Ey cavan qız işit mənim sözümü Ey cavan qız işit mənim sözümü Bəlkə uzaqlaşdım bir də gəlmədim Bəlkə uzaqlaşdım Bir də gəlmədim Bəri gəlsən yaxşın görəm özüm Bəri gəlsən yaxşın görəm özüm Qarlı dağlar aşdım, bəlkə gəlmədim. Qarlı dağlar aşdım, bəlkə gəlmədim. Gözəl gözəl gəldik uzaq yol ilə Gözəl gözəl gəldik uzaq yol ilə Danışdıq söylədik
şirin dilinden İskender'e vay mengi Decem çöl ile Gehdim uzaklaştım Belki gelmedim Karnı dağlar açtım Belki gelmedim Gehdim uzaklaştım Belki gelmedim Karnı dağlar açtım Belki gelmedim Güzel, güzel geldi uzun yol ile Danıştık, söyledi şirin diliyle İskender'e ben de gideceğim çöl ile Gittim uzaklaştım, belki gelmedim Karlı dağlar açtım, belki gelmedim Hürmetli dinleyiciler, bir el havası da burada sona yetti. Bu verilişimizdə Qaz Çıldır Ağbaba Aşıq Mühdi haqqında söhbət açdıq. Veriliş boyu Aşıq İskəndər Ağbabalının, Aşıq İsmail Azərinin oxularını dinlədik. Verilişdə filologiya elmləri doktoru Profesör Məhərrəm Qasımlının Ozan Aşıq Sənəti kitabında olan bilgiləri də səsləndirdik. Verilişin müəllifi Savalan, rejissoru Tahir Salmanov idi. Mətni Eldost Bayram oxudu. Sağ olun, gələn görüşlərə dək.